11 minə yaxın əhalisi olan Tovuz rayonunun Aşağı Quşçu kənd sakinləri xəstəxananın olmamasından əziyyət çəkir. Sakinlər günün ikinci yarısından sonra rayon mərkəzinə getməkdə çətinlik çəkdiklərini və bu baxımdan da kənd həkimlərini gecə saatlarında evlərində narahat etdiklərini deyirlər. Qeyd edək ki, 10.200 nəfərdən artıq əhalisi olan Tovuz rayonunun Aşağı Quşçu kənd xəstəxanası artıq islahatlardan sonra ya xəstəxana ləğv o tibb məntəqəsi olduğuna görə artıq xəstəxananın binası və otaqları acınacaqlı və bərbad vəziyyətə düşüb. Xəstəxanada çalışan işçilər isə bugün acınacaqlı vəziyyətdə olan həkim məntəqəsinin əvvəlki daha səmərəli fəaliyyət göstərdiyi dönəmlərdən danışıb və kənddə xəstələrin qış günlərində rayon mərkəzinə getməsində bir sıra çətinliklərin olduğunu bildirirlər. Mən bir kənd sakini kimi danışıram. Əvvəllər mən həmin xəstəxanada işləmişəm. Çox yaxşı olub. Gecələr xəstələri həkimimiz qəbul edib, biz də onların xidmətində durmuşuq. Ancaq indi gecələr şəxsən mənim qonşularım, özüm gecə uşağımız sudur olur, götürüb gedirik, həkimi tapırıq. Yəni gəlirik həkimin evinə, həkim gəlir öz otağında bizim uşaqlara təcili yardım edir. Kəndimiz böyük kənddir, əhalisi çoxdur. Xəstəmiz çox olur. Digər qıraq kəndlərə, rayonlara gecə gedə bilmirlər. Buranın bir vaxtı var idi, 75 çarpaylıq. Gözəl işçilərimiz var idi, alışıb yanırdı, hər yer çırçıraq, van gülün çiçəyin içində. İndi gəlib bağlayıblar. Tibb məntəqəsinin baş həkimi Nizami Teymurov bildirib ki, 11 minə yaxın əhalisi olan bir kənddə xəstəxananın ləğv edilməsi qanuna müvafiq deyil. Rayonun Aşağı Quşçu kəndi Qovlar kəndindən sonra ikinci böyük kənddir. Burada xəstəxananın bağlanması qərəzlikdən başqa bir şey deyil. Hal-hazırda adı islahat olub, bilmirəm, o nə tər islahatdır ki, 75 çarpaylı xəstəxana məntəqə olub. Ancaq hal-hazırda qalan xəstəxanalar, xəstəxana adından qalanlar bu binanın dörddən biri boydadır. Əhaliləri də bizim əhalinin dörddə, beşdə biri qədərdir. Burada xəstəxana saxlanılıb, ancaq bizdə bilinməyən səbəblərdən xəstəxana məntəqə əhalini olub. Və o məntəqəyə keçməyin əzabını mən özüm də, kollektivimiz də, cəmaatımız da çəkir. Nizami Teymurov kənd sakinlərinin gecə saatlarında onu tez-tez narahat etdiklərini də bildirib. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.